dəstələr ki, hansılar ki, bugünləri hələ də gör, biz silahı verməyəcək, biz sona qədər müqavimət göstərəcək. Onsuz da o müqavimət, yəni perspektivsizdir. Yəni biz hələlik gözləyirik, onlar o silahı təhvil verməlidirlər. Və bilirsiniz də, bugünləri bir 100 minə yaxın bir rəqəm səsləndirirlər ki, o qədər Qarabağdan çıxıblar. Burada 93 min. 100-ə yaxın da belə. Bunlar 120 min deyirdilər axı, düzdür? Çatdıracaqlar. Orduların deyirdilər bizim 10 min, 10 mindən artıq. Yaxşı, 10 mindən artıq silah, deməli, 3 nəfərə bir avtomat işlədirdilər bunlar və yaxud da ki, 5 nəfərə bir silah işlədirdilər. Bunlar, biz son yığılan silahlardan da görürük ki, bunlar bu illər ərzində həm özləri, həm də havadarları bunlara o qədər silah, sursat, mina, partlayıcı maddələr daşıyıblar ki, o silahları, biz bundan sonra o silahları yığmaqla yanaşı, hələ xeyli işlər görməliyik, təmizləmə işləri görməliyik. Üzeyir bəy, təqribən nə qədər sizcə silah-sursat müsadirə olunub? Yəni, ümumi onların əlində olan silah-sursatın neçə faizdir? 20-30 faiz. Bunu mən demirəm. Bunu Müdafiə Nazirliyi dünə axşam saat 18-ə olan rəqəmlər, indi bugün hər gün yenilənir. O rəqəmlər yenilənir. Yəni, nə qədər müsadirə etmək imkanımız var hələ də düşünürsünüz? Yox, hələ çox, çox. Bunlar qondarma ordunun orada tankları, baxın görün, tanklarda neçəsi götürülüb, piyadaların döyüş maşından, artilleriya qurğularından, hələ bilirsiniz nə qədər silah-sursat var. O silah-sursat Azərbaycan, 3 ay vaxtı biz onlara ona görə vermədik ki, onlar əslində qalsa Rusiya sülhməramlılarının iştirakı ilə o silah-sursatı Azərbaycana təhvil verməlidir. İcazənizlə bir məsələni də deyim, Tinan xan, mənim üçün çox vacib bir məqamdır. Deməli, bu Azərbaycan, bu erməni millətindən olan vətəndaşlarla danışıqlarda Rusiya tərəfindən bir polkovnik Vladimir Çeban adlı bir zabit iştirak edir. Bu zabit 2016-cı ildə Ukraynadan deport olunub. Yəni, Donbassda olan yararlılara aktiv kömək etdiyinə görə. Mən indi bu fikrimi deyir, o canı var. Nə demək istəyirəm? Sözümün canı var. Sözümün canı var. Yəni, məsələ burasındadır ki, danışıqlarda dünən də gördüm, bu adam Yevlaqda artıq mülki formada oturmuşdu. Mən buradan müraciət edirəm ki, o adam danışıqlardan uzaqlaşdırılsın. Çünki Donbassda da, orada da danışıqlar aparılanda, o çox təcrübəli, çox hiləni bacaran bir şəxsdir. Necə olubsa, onu Rusiya birdən-birə onu gətirib danışıqlar prosesində ermənilərin o iki nümayəndəsi var, o Martirasyan bir də biri də var, onun yanında 30 durur. O silahların gec verilməsinin bir səbəbini də mən onda axtarıram ki, yubadırlar, bunlar üçün müəyyən şərait yaradırlar. Hamı istəmir, yəni bu məsələ bitsin. Xüsusən Azərbaycan yox, Azərbaycanın bu adımından xoşhal olmayan bəzi qüvvələr hələ də çalışırlar ki, bu proses uzansın. Xeyli silah-sursat əldədir, Çinar xan. Xeyli silah-sursat bugün əldədir. Yəni, təhvil verilmir. Əldə deyən yerdə, yəni, o silah-sursat ola bilsin. Baxın, görün, Kəlbəcərdə biz bu yaxınlarda böyük bir ambarda, bir evdə silah-sursat aşkar elədik. Ona görə də bu proses hələ biraz vaxtımıza aparacaq və əsker və zabitlərimiz də bu mina məsələsində ehtiyatlı, diqqətli olmalıdırlar.